Azərbaycan dövləti geri qayıdan vətəndaşlarının yerləşdirilməsi, işlə təmin olunması, yenidən ölkəmizin layiqli vətəndaşına çevrilməsi üçün əlindən gələni edir və bundan sonra da edəcək. Bunu Azərbaycan Prezidentinin İctimai-Siyasi Məsələlər üzrə Köməkçisi Şöbə Müdiri Əli Həsənov xaricdən deportasiya olunan Azərbaycan vətəndaşları ilə bağlı suala cavab verərkən bildirib. Qeyd edib ki, Azərbaycan vətəndaşlarının xarici ölkələrə saxta yollarla aparılmasında iştirak edənlər də layiqli cəzalarını alacaqlar. Əli Həsənov onların ölkəyə qaytarılmasından sonra müxtəlif bəhanələrlə həbs ediləcəyi barədə yayılan məlumatları əsassız adlandırıb. Biz qərbin liberal həyat tərzini, məsələlərə liberal yanaşmasını anlayırıq, amma öz ölkəsində belə deyək, həm ictimai siyasi, həm iqtisadi, həm də dövlüşdə bir vətəndaşlıq sahəsində ciddi nümunələr göstərə bilməyən, özünü tapa bilməyən, ayrı-ayrı səbəblərdən öz ölkəsini tərk edib xaricə gedənlərin yerləşdirilməsi sahəsində formalaşan bu biabırçılığı əlbəttə biz pisləyirik. Biz Azərbaycan vətəndaşlarının hər biri üçün, onun yaxşısı üçün də, pisi üçün də, nümunəvi vətəndaş üçün də, qeyri-nümunəvi vətəndaş üçün də bu ölkədə yaşayış şəraiti, iş şəraiti, fəaliyyət göstərmək şəraiti yaratmağa borcluyuq. Azərbaycan dövləti və Prezident İlham Əliyevin yürütdüyü siyasətin təməlində insan dayanır, vətəndaş dayanır, onun maraqları dayanır. Ona görə də Azərbaycana qayıdan, qaytarılan o insanların hər biri Azərbaycan vətəndaşı olaraq, hər birinin fəaliyyəti üçün, hər birinin gələcək öz həyatını qurması üçün Azərbaycanda lazım olan deməli şərait yaradılacaqdır, lazımı dəstək veriləcəkdir.